Salam dəyərli izləyicilərimiz. Bu gün sizlərə Xırdalan şəhərində çox gözəl, hündür, quru bir ərazidə 2 mərtəbəli, 4 otaqlı, tam təmirli həyət evi təklifimiz var. Evin geniş həyəti var, həyəti tam et daşla üzlənilib. Evin fundamenti beton karkazdır, mərtəbələr arası monolit betondur, yerdən kürsüdür. Evin həyəti nəvə otomobil rahatlıqla yerləşir. Ev tam yaşayışlı ərazidə yerləşir. Qazı, suyu, işığı daimidir. Sənədi isə kupçadır. Evə yaxınlığında məktəb, dayanacaq, park, ticarət obyektləri var. İndi isevin içərisinə daha yaxından tanış oloq. Biz 1-ci mərtəbənin dəhlizindəyik. Ev təmirdən yeni çıxıb, təmirdən sonra evdə yaşayış olmayıb. Burada yerləşir evin qonaq otağı. Qonaq otağı genişdir, işıqlıdır, tavan dizaynlı işləndir. Evin kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Dəyərliz izləyicilərimiz, Sizin də satışda olan daşınmaz əmlaklarınız varsa, buyurub bizə müraciət edə bilərsiniz. Satışında və reklamında sizlərə yardımçı ola bilərik. Bu cümlədən kanalımızda birbaşa əmlak sahiblərinin öz adından da reklamlar yerləşdirilir. Burada yerləşir evin mətbəxi. Mətbəx də genişdir, işıqlıdır. Nə birinci mətbəxdə yerləşən sanitar qovşağı, aksesuarlar quraşdırılıb, hazırdır. Beləliklə evin 1-ci mərtəbəsində yerləşdi qonaq otağı, mətbəx, sanitar qovşağı və dəhlizi. Dəyərliz izləyicilərimiz kanalımıza abunə olun ki, gündəlik yenilənən yeni-yeni ev elanlarımızla daha yaxından tanış ola biləsiniz. İndi isə evin 2-ci mərtəbəsi ilə daha yaxından tanış olar. Evin 2-ci mərtəbəsində isə yerləşir 3 yataq otağı və sanitar qovşağı. Bir daha qeyd edirəm, evümüz tam yaşayışlı ərazidə yerləşir, küçəsi asfaltdır, qazı, suyu, işığı daimidir, sənədi kupçadır. İndi isə yataq otaqları ilə daha yaxından tanış olar. Yataq otaqlarından biri. Onu da qeyd etdim ki, bu evdə pəncərlərin qarşısını heç bir maneə kəsmir. Evimiz başlanğıc olaraq 76.000 manata təklif olunur. Burda isə yerləşir digər ikinci yataq otağı. Uy yataq otağı çox genişdir. Yataq otağından isə eyvana çıxışı var. Və digər üçüncü yataq otağı. Dəyərli vaxtını zəyif videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.